Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının videokonferans formatında qeyri-formal zirvə görüşü keçirilib. Qazaxıstanın birinci prezidenti Türk Şurasının fəxri sədri Nursultan Nazarbayev çıxışında Azərbaycan prezidentini qələbə münasibəti ilə təbrik edib. Bildirib ki, ərazi bütövlüyünün bərpa edilməsi məsələsində Türkiyə önəmli rol oynayıb. Nursultan Nazarbayev qeyd edib ki, Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etməsi Böyük İpək yolunun çiçəklənməsi üçün yeni imkanlara yol açır və Çinin bir kəmər, bir yol təşəbbüsündən istifadə etməklə Xəzər dənizinin rolunu artırır. Daha sonra söz Türk Şurasının hazırki sədri, Azərbaycan Prezidenti İlham Əliyevə verilib. İkinci Qarabağ müharibəsi haqqında məlumat verən dövlət başçısı bildirib ki, Dağlıq Qarabağ adında hazırda hər hansı bir ərazi vahidi yoxdur. Azərbaycan bu məsələni həll edib, tarixi zəfər əldə edib və dağıdılmış ərazilərdə bərpa işləri başlayıb. Müharibə başa çatdı, münaqişə tarixdə qaldı və yeni imkanlar yarandı. Onların arasında ən hesab edirəm ki, vacib imkan nəqliyyat imkanlarıdır. Bugün biz artıq çox fəal Zəngəzur dəhlizi üzərində çalışırıq. Naxçıvanda keçirilmiş zirvə görüşündə mən demişdim ki, vaxtilə Zəngəzuru Azərbaycandan alıb Ermənistana birləşdirmək Türk dünyasının coğrafi parçalanmasıydı. Çünkü eğer haritaya baksak, görürük ki sanki bizim bedenimize hençel saplanmıştır. Türk dünyası parçalanmıştır. Şimdi Zengezur, kadim Azerbaycan torpağı olan Zengezur, Türk dünyasının birleşmesi rolünü oynayacak. Çünkü Zengezur'dan geçen nəqliyyat, komunikasiya, infrastruktur layihələri bütün Türk dünyasını birləşdirəcək, eyni zamanda digər ölkələr üçün əlavə imkanlar yaradacaq. O cümlədən Ermənistan üçün. Ermənistanın hal-hazırda onun müttəfiqi olan Rusiya ilə dəmir yolu əlaqəsi yoxdur. Azərbaycan üzərindən bu dəmir yolu əlaqəsi yarana bilər. Ermənistanın onun qonşusu olan İranla dəmir yolu əlaqəsi yoxdur. Naxçıvan vasitəsilə bu dəmir yolu təmin edə bilər. Azərbaycan, Naxçıvan, Muxtar Respublikası, Türkiyə ilə birləşir, Orta Asiya, Avropa ilə birləşir. Yəni yeni nəqliyyat dəhlizi yaranmaqdadır və artıq Azərbaycan bu işlərə start verilmişdir. Tərəfdaş ölkələr də əminəm ki, bu imkanlardan istifadə edəcəklər. Müharibədən sonra çoxlu Azərbaycanlı mülki şəxs və hərbiçinin minaya düşərək öldüyü və yaralandığını xatırladan Prezident İlham Əliyev bildirib ki, Ermənistan bugünə qədər mina xəritələrini vermir. Bu, növbəti hərbi cinayətdir. Ona görə minalardan təmizləmə işi daha çox vaxt aparacaq. Bu işlər başa çatmadan əlbəttə ki, biz köçkün, qaçqın soydaşlarımızı o torpaqlara qaytara bilmərik, deyə Prezident qeyd edib.